إن في الجنة نهرا من لبن، إن في الجنة نهرا من لبن لعلي وحسين وحسن، لعلي وحسين وحسن. İslam alimlərinə görə tövbə qayıdış mənasını ehtiva edir. Bir istiqamətdə səhvivi anlayıb geri qayıtmaq dini termin olaraq tövbəni tam olaraq özündə əks etdirir və Qurani Kərimdə təxminən 600 yerdə Allah-u Teala tövbə kəlməsindən istifadə edib. Quranın tam bir surəsi tövbə adı ilə mübarək Qurani Kərimin 9-cu surəsi olaraq bizə tanınmaqdadır. İslam Peyğəmbəri buyurur ki, hər bəni adam günah edəndir, ən yaxşı günah edən tövbə edəndir. Bu hədisdən də anlaşılır ki, ümumiyyətlə insan sosial həyatda günaha meyilli bir həyat tərzi sürür. Bunun çıxış yolu isə aləmlərin rəhməti olan Allah-u Teala'nın bütöv olaraq insanlara tövbəni bir səmmiyyət olaraq, bir ixlas olaraq, bir çıxış yolu olaraq bütün müqəddəs dinlərdə, xüsusən Qurani Kərimdə insanlara aşlamaqla onların etdiyi səhvlərinin müqabilində bir çıxış yolunun olmasını açıq-aşkar göstərir. Tövbə qapısı həmişə açıqdır. Yəni onun vaxtı, onun zamanı, onun məqamı yoxdur. İnsan günah etdikcə və günahını anladıqca tövbə etməlidir. Ümumiyyətlə Allahın isimlərinə, yəni adlarına da nəzər salanda görürük ki, Allahın adlarının əksəriyyəti mərhəmət rəmzidir, bağışlanma rəmzidir. Bəli. Bir neçə adı çıxmaq şərti ilə görərik ki, Allah bütün hallarda mərhəməti, səmmiyyəti, lətafət və incəliyi yaratdığı bəndələrə tövsiyə eləyir. Və bunun da açıq səbəbi, yəni bizə hər birimizə bəllidir ki, insan övladı bir növ Allahın sənət əsəridir və Allah öz sənət əsərini bir növ iflasa aparmaq istəmir. Yəni, dini terminlə desək, cəhənnəmə yox, cənnətə sürükləmək istəyir. Hətta tarixi mənbələrdə də məlum olmuşdur ki, qəzavətlərin birində əsirlər İslam Peyğəmbərinin qarşısından keçərkən qolu bağlı surətdə aparılırdı. Həzrəti Peyğəmbər bu əsirləri gördükdə gülümsüyür. Qolu bağlı olan əsir Peyğəmbərimizə tərəf üzünü tutub buyurur ki, ey Abdullahın oğlu, mənim qollarımı bağlı görüb bu halıma gülürsənmi? İslam Peyğəmbər ona cavab verir ki, xeyr, mən sənin qollarının bağlı olduğuna görə gülmürəm. Mən gülürəm ki, Allah məni göndərmişdi, sizləri qolu açıq halda cənnətə tərəf aparım, amma gördüm ki, bu mümkün deyil və mən məcburam ki, qollarınız bağlı olsa belə sizi cənnətə aparım. Bütün monoteist dinlərin kökündə tövbə anlayışı açıq-aşkar görünməkdədir. Allah-u Teala mübarək Qurani Kərimin bir çox ayətlərində tövbə edən bəndələrinə daha yaxın olduğunu bildirir. Yəni, insan övladı daim günaha meyilli olduğu üçün bunun müqabilində qeyd etdiyimiz kimi Allah-u Teala, məsələn, Bəqərə surəsinin 222-ci ayəsində buyurur ki, Allah tövbə edən bəndələrini sevər. Və yaxud İslam Peyğəmbərinin bir hədisində görürük ki, İslam Peyğəmbəri buyurur ki, sizlərdən biriniz itirdiyinizi taparkən sevindiyiniz kimi Allah da öz tövbə edən bəndələrini sevir. Yəni, bu hansı əməl müqabilində? Ən əsasən, böyük günahların müqabilində. Yəni, insan Allahın qoyduğu qayda qanunlardan çıxarsa, ya onun vacib əmrlərini yerinə yetirməzsə, ya da nəhy etdiyi əməllərə özünü mürtəqib edərsə, bunun müqabilində tövbə hər bir insan övladının boynuna gəlir və dinə, İslam dininə görə bunu gecikdirmək insan övladının daha ziyanlıdır. Yəni, nə qədər insan öz günahlarını Rəbbi qarşısında etiraf edərsə, öz günahlarının bağışlanmasını dilərsə, yəni, əstəğfirullah kəlməsi tövbə mənşəyinin ən kök məsələsində dayanırsa, biz görürük ki, bu tövbəni hətta nəinki adi insanlar günahlarının müqabilində, məsələn, Quranda biz görürük ki, Allah-u Teala belə bir ayətdə, Bəqərə surəsində yenə buyurur ki, biz Adəmə xüsusi kəlmələri öyrətdik ki, tövbə etsin. İnsanlar etdiyi Rəbbinin əmrlərindən çıxdığı şəraitdə mütləq tövbəyə getməlidirlər və öz günahlarını Allah qarşısında etiraf etməyi bacarmalıdır. Bütün möminlər
Kur'an-ı Kerim'in ayelerine göre kardeştirler. Birbiri için daim samimiyet istemelidirler, bağışlanma istemelidirler, güzel güzaran hayat istemelidirler, sosyal rifah istemelidirler. O cümleden her bir insan öz kardeşi için güzel yola bir davet edici formanı özündə göstərməlidir. Məsələn, daim, məsələn, xüsusən gənclərimizdə bu özünü daha çox biruzə verir ki, günah dolu olan məclislərə gedən dostun səni çağırırsa, daim onunla gedirsənsə, bir dəfə də sən onun mənəvi dəyərlərimizi özündə əks etdirən, məsələn, hər hansısa bir dini məclislərdə, məscidlərə dəvət edirsənsə, o da sənin dəvətinin müqabilini qiymətləndirməlidir və gəlməlidir. Və əstəğfirullah, tövbə sözünün arasında məna əstəğfirullah, əlbəttə etiraf etmək deməkdir. Məsələn, tövbənin ümumi forması dində qəbul olunma variantı budur ki, Əstəğfirullaha Rabbi və Ətubi ilə Allahım öz günahlarımı etiraf edib və sənə doğru qayıdıram. Əlbəttə ki, insan digər insanın əvəzinə tövbə edə bilməz. Yəni, bu hətta bütün dünyəvi dövlətlərdə də belədir ki, hər bir cinayət edən özü öz cinayətinin müqabilində cavabdehlik edir. Ahirətdə də hər bir insan öz günahına cavab. Bəli, hər bir insan öz günahına cavab. Ümumiyyətlə, dini anlayışa görə tövbə ən böyük ibadətdir. Yəni, heç Quran-ı Kerimin heç bir ayəsində buyurulmamışdır ki, siz namaz qılın, bunun müqabilində Allah-u Teala sizin günahlarınızı bağışlayar. Və yaxud heç bir ayəsində biz buna rast gələ bilmirik ki, siz oruç tutun, bunun müqabilində Allah-u Teala sizin günahlarınızı bağışlayar. Amma Quran-ı Kerimdə dönə-dönə bizim rastımıza çıxan ayə bundan ibarətdir ki, tövbə edin, Allah sizin günahlarınızı bağışlayar. Deməli, bu fikirdən bizə məlum olur ki, tövbə ən böyük ibadətdir. Yəni, ibadətlə də oynamaq olmaz. Yəni, ibadətin də ağırlığı daha çox Allahın insana verdiyi fikirdən əvvəl qeyd olunduğu kimi bundan sui-istifadə etmək düzgün deyildir. Həm də baxır ki, həmən günahı təkrar-təkrar edən kimdir? Yəni, bir var, insan dərk edib günah etsin. Məsələn, evində oturmuşsan, bir də görürsən ki, bir daş pəncərənin şüşəsinə dəyir. Küçəyə çıxıb görürsən ki, bir yaşı az olan, yetkinlik yaşına çatmayan bir uşaqdır. Əlbəttə ki, ilk fikirləşdiyin, ağlıva gələn bu olur ki, bu dərk etmədiyindən bu əməli törədir. İndi bir də var ki, sən küçəyə çıxıb bir özünü dərk etmiş 20-30 yaşında bir insanın olduğunu gördükdə, təbiidir ki, fikirləşəsən ki, ya bu daşı atan ruhi xəstədir, ya da bunun mənlə hər hansısa bir şəxsi qərəzdi var. Bəli, şəxsi qərəzliyi var. Bax, tövbə də o cür nədir? Yəni, insan törətdiyi əməli əgər dərk edirsə, əlbəttə ki, o səmimi olaraq Allah qarşısında öz günahlarını etiraf edib geri dönürsə və bu dönüş onu Allahın tövhidinə doğru, yəni yüksəlişlərə doğru aparırsa, təbiidir ki, o ikinci dəfə yenidən həmin əmələ mürtəkib olmaz. Yox, əgər... İstəyərək olmaz. Yəni, belə deyək, istəyərək hansısa əmələ düşməz. O istəmədən olsa yenidən tövbə eləmək mənə elə gəlir ki, mümkündür. Yox, öz nəfsini əlbəttə ki, cilovlayarsa, yəni özünü paklayarsa, yəni vicdandan bundan əvvəl söhbət getdi, ümumiyyətlə, vicdan insanı mühakimə edən bir nəfsdir. Yəni, biz ona vicdan deyirik. Yəni, insanın daxilində qurulan bir məhkəmə təkcə hər hansı bir formada insanlara qarşı etdiyi əməllərin müqabilində əgər çəkinirsə, digər əməllər də vardır ki, onların müqabilində Allahdan çəkinməlidir. Məsələn, imamlarımızdan biri dəstnamaz aldıqda onun bədəninin titrəyişini hiss edir onun ətrafında olan insanlar. Ona sual verirlər ki, sən niyə titriyirsən, sən ki, oğruluğa gedmirsən, sən ki, pis bir işin dalınca gedmirsən. Bir halda ki, sən dəstnamaz alıb Allaha yaxın olacaqsan. Amma imamımızın cavabı nə olur həmin insanlara? Bilsəydiniz, kaş mən kimin qarşısına çıxacaqam. Yəni, hər bir insan kimin qarşısında olduğunu bir bəndə olaraq dərk edərsə, əlbəttə ki... Tövbəni də kim etdiyini dərk edərsə? Kim etdiyini dərk edərsə, əlbəttə ki, o öz tövbəsini sındırmaz. Yenidən etdiyi əməlin qayıtmaması, həmin əmələ qayıtmaması... Həmin tövbənin qəbul olunmasına bir işarədir. Yəni, insan bir əməldən tövbə edərsə, onun qəbul olub-olmamasını yoxlamaq üçün ən çox nəyə fikir verməlidir? Fikir verməlidir ki, onun qəlbində yenidən həmin günaha meyillilik varmı? Ümumiyyətlə, fərqli prizmadan baxanda tövbə özü günahsızlıq sindromu deyil. Yəni, insan övladı... Yaxud da bir daha günah etməmək yanaşmasıdır. Bəli, insanı sığortalamayacaq. Amma, məsələn, buna bənzər bir hadisə İmam Cəfəri Sadiq ə.sələmin həyatında baş vermişdir ki, bir insan İmam Cəfəri Sadiqə sual edir ki, ey zəmanənin imamı, biz namaz qılırıq.
həmin namazın qəbul olub olmamasını nəcür başa düşək? İmam Cəfər Sadiq cavabında buyurur ki, siz fikir verin, həmin namaz sizi nə qədər günahdan saxlayarsa, bir o qədər qəbul sayılır. Yəni bu məsələnin bir tərəfidir. Məsələnin digər tərəfi çox gözəl bir nüansa toxundunuz ki, tövbə özü bir yeni başlanğıcdır. Yəni tövbə edən insan ilk olaraq Rəbbinə inanır. Yəni onda ümidsizlik yoxdur. Əgər o ümidsiz olsa, onu fəsadlar bürüyə biləcək, intihara yol aça biləcək. Yəni tövbə bir növ, o da Allaha inamın təzahürüdür insanın qəlbində. Yəni insanın qəlbində Allahın təzahürü varsa, Allah nurunun zərrəsi varsa, mütləq o Allaha qayıdacaqdır. Yəni bunun da başqa bir növü yoxdur. Hər bir insan anlamalıdır ki, Allahın qadağan etdiyi əməl. Məsələn, böyük İslam alimlərindən biri, 16-cı əsr Azərbaycan İslam alimidir, Müqəddəs Ərdəbili. Yəni o qədər öz əməllərində gözəlliyi ehtiva edirdi, yəni günahlardan çəkinirdi ki, xalqın gözündə bu müqəddəs tituluna layiq görülmüşdü. İnsanlar buna müqəddəs deyə müraciət edirdilər. Bir dəfə tələbələri ona bildirir ki, ey ustadımız, biz bilirik ki, sən günah eləmirsən. Yəni çalışdığın qədər günahdan çəkinirsən. Heç onun fikrinə düşürsənmi? Amma görək, müqəddəs Ərdəbilinin baxışı nədir günaha? Yəni, burada müqəddəs Ərdəbili əslində bir misal olaraq göstərilir. Hər birimiz öz qəlbimizi müqəddəs Ərdəbili kimi irfana aparmağı bacarmalıyıq. Müqəddəs Ərdəbili cavabında buyurur ki, mən günaha bir kərahətli yemək kimi baxıram. Necə ki, yemək insanın cismini korladığı kimi, yəni o qalan yemək, günün istisində 3 gün, 4 gün qalan bir yeməyi heç bir insan qəbul eləməyəcək. Ən azı cavabı bu olacaq ki, məndə qida zəhərlənməsi baş verəcək, mənim bədənim naxoşlanacaq, mən xəstələnəcəm. Bunun da qarşı tərəfi nədir? Mən günah edərəmsə, mənim ruhum zəhərlənəcək. Və insanın da ruhu zəhərləndikcə, yəni günaha meyl etdikcə, bir o qədər tövbədən uzaqlaşır. Allah-u Teala Bəqərə surəsinin 10-cu ayəsində buyurur ki, onların qəlblərində xəstəlik var. Yəni günah edən insanların bir növ bioloji varlıq olaraq, yəni onun ruhunda xəstəliyin olmasını bizlərə göstərir. Yəni hər bir insan çalışmalıdır ki, tövbə əməlindən sonra o tövbəsində bir səmimiyyət və ixlas olsun. Yəni, müəyyən mənada kimə sözünü göstərmək üçün dini ritualları, dini ayinləri icra eləməsin. Yəni, bu tövbə Həzrəti Adəmdən bizə gəlib. Yəni, ilk insan övladı idisə və yaxud Həzrəti Musada biz görürük ki, Musa Peyğəmbər öz Rəbbinin rəhmətinə sığınaraq özünün və ümmətinin bağışlanmasını dilədi. Və yaxud İsa Peyğəmbərin ən böyük müjdəsi bağışlanma və əhv idi. Bəli, hətta mənbələrdə qeyd olunmuşdur ki, İslam Peyğəmbəri özü qiyamət günündə ümmətinin bağışlanmasını Allahdan diləyəcək. Əlbəttə ki, qeyd olunduğu kimi, tövbə əslində təkcə ibadət edən bəndələrə məxsus olan bir nemət deyil. Bəli. Tövbə ibadəti olmayan bəndələr üçün bir nicat qapısıdır ki, öz tövbələrinin müqabilində günahlarını dərk etsinlər, Rəblərinə tərəf dönsünlər. Yəni, bu ən çox nəyə bənziyir? Məsələn, Ramazan ayında daha çox suallarla müraciət edirlər ki, mən namaz qılan deyiləm, oruç tuta bilərəmmi? Və yaxud mən oruç tutmuram, namaz qıla bilərəmmi? Ümumiyyətlə, hər bir ibadətin Allah yanında xas bir məqamı var. O cümlədən tövbə də, yəni tövbə təksə namaz qılan ibadət edən bəndə üçün deyil. Bəlkə də namaz qılmayan, yəni ibadəti olmayan bəndələr üçündür ki, həmin insan öz etdiyi səhvlərini anlasın və necə ki, tövbənin də əsl mənası budur ki, geriyə qayıtsın. Yəni, getdiyi yolun səhv bir yol olduğunu anlasın, geriyə qayıtsın və bu qayıdış da qeyd olunduğu kimi onda böyük bir ümid yaratsın ki, çünki Allah-u Teala dəfələrlə bildirir ki, mən tövbə edən bəndələrimin bütün günahlarını bağışlayaram və bir haldan başqa ki, qul haqqı. Yəni, bu qul haqqı nədir? Əslində, tövbənin qəbul olunma şərtlərindən də biri elə qul haqqıdır. Yəni, hər hansısa bir insanın müəyyən, məsələn, oğurluq etmisənsə və yaxud nə vaxtsa kiminsə qəlbinə toxunmuşsansa ictimaiyyətdə, cəmiyyətdə onunla qaba rəftar etmisənsə, tövbə etdiyim müddətdə mütləqdir ki, həmin insanın əgər malı səndədirsə, malını qaytarmalısan. Yox, əgər onun qəlbini qırmısansa, bir yolla onun qəlbini ram etməyi bacarmalısan. Çünki Allah-u Teala'nın buyruğu da budur ki, bir var Allahın haqqı insanların boynunda, bir də var qulların qullar boynunda olan haqları. Yəni, insanların cəmiyyətin cəmiyyət üzərində olan haqları. Həm də Allahın insana verdiyi dəyərin də bir göstəricisidir. Əlbəttə, qiymətidir.
Allah'ın insanlara verdiği en büyük değer budur ki, hatta ben Rabb olsam belə, sen en aciz bir bendeye haksızlık... Ben insanın hakkını, mene güvenip insanın hakkına girme. Ümumiyyətlə, qeyd etdiyiniz ayet özündə bir neçə mənanı itifa edir. Onun birinci mənası odur ki, nadanlık yüzünden edersin. Yani insan bir var, hamı dərk edir ki Allah var, ama hamı Allah'ın dediklerini etmir. Yani burada ağılla qəlb rahatlığı arasında bir rabitədir. Yani qəlbin Allaha bağlı olması, bir vardı əqlin Allah'ın qəbul etməsi. Bir de nəfslə imanın mübarizəsi. Bəli, nəfslə imanın da mübarizəsi kimi qiymətləndirmək olar. Ayənin ikinci tərəfi isə tövbəni gecikdirməmək. Yani daim insan övladının öz üzerinde mütaliyə etmesi, yani özü özünü mühakimə etmesi ki, mən bugün ne etmişim? Yoxsa 20 il bundan əvvəl hər hansısa bir əməli törətmişsənsə, onun müqabilində Allah'dan bağışlanma diləyirsənsə, əlbəttə ki bu biraz həm də gülünc görünür. Yani insan necə ki buyurulur, bugünü dünənindən fərqlənməlidir. Əgər dünən bugündən fərqlənmirsə, həmin insanın bir ziyan içində olması açıq-aşkar göstərilir. Yəni açıq-aşkar bilinir ki, bu insan övladı özü ziyan içərisində. Ümumiyyətlə, təkcə bizim Peyğəmbər yox, göndərilən bütün Allah elçiləri insanları daim günahdan çəkinməyə dəvət etmişlər. Onların çağırışları tohid üzərində qurulmaqla, bayaq qeyd etdiyiniz kimi Peyğəmbərin gəlişində də İslamı qəbul edən insanların əksəriyyəti İslamda olmayan bütpərəslər zamanında, vaxtında 40 il, 50 il, bəziləri daha çox günah içərisində olmuş insanlar idi. Yeganə Peyğəmbər Həzrəti Adəm idi ki, göndəriləndə ümmət yox idi, özü var idi. Yəni Adəm Peyğəmbər gələndə ondan əvvəl heç kəs onun dinində deyildi, heç kəs Allahın təkliyini anlamırdı. Amma bütün Peyğəmbərlər əslində insanlara tövbəni tövsiyə etmişlər. Bəli. Bizim Peyğəmbərimizin həyatına gəlincə isə mənbələrdə məsələn biz rast gəlirik ki, Həzrəti Peyğəmbərin gün ərzində 70 dəfə istiğfar etməsi, tövbə etməsi haqqında müəyyən məqamlar qeyd olunur. Bunu hamı qəbul edir ki, İslam Peyğəmbəri Rəbbinin qarşısında günah etməyən bir bəndə olub. Peyğəmbərimiz günah etməyərək Peyğəmbərlik məqamına yüksələn, özündən əvvəl gələn peyğəmbərləri təsdiq edən sonuncu peyğəmbər. Belə bir peyğəmbərin 70 dəfə əstəğfirullah deməsi bizə də bir mesajdır. Bir növ ümmətə mesajdır. Yəni peyğəmbər necə ki ayələrdə buyurulduğu kimi biz onun qəlbinə vəhy etdik, qəlbindən dilinə izhar etdik. Yəni ayələr peyğəmbər əleyhissalamımızın qəlbinə gələrək ilk olaraq peyğəmbərimizi tərbiyələndirirdi. Amma onun bir bəşər olaraq, nümunə olaraq bizlərə göstərməsi, yəni Peyğəmbər əleyhissalamın ümməti olaraq bizim özümüzü ona oxşatması bir növ onun kimi əllərimizi Allahın dərgahına açaraq tövbə etməyimizi biz ondan bir müəllim olaraq öyrənirik. Yəni bizim, hətta Peyğəmbərimizin hədisində buyurulur ki, mən bu ümmətin mənəvi atasıyam. Yəni insanın da atası heç vaxt ata övladı üçün pis bir yol, pis bir vərdiş arzu eləməz və yaxud istəməz. Atanın övladının danlaması da, müəyyən mənada ona təpki göstərməsi də əslində övladın gələcəyinin xoş olmasıdır. Peyğəmbər də bir mənəvi ata olaraq bizim üçün tövbə yolunu qoymuşdur. Ümumiyyətlə, məkruh bir neçə anlamda İslam termində bizə gəlib çatmışdır ki, bir var harama yaxın olan məkruhlar, bir də halala yaxın olan məkruhlar. Təhrimən məkruh. Bəli, məkruh ümumiyyətlə xoşa gəlməyən bir əməldir. Məsələn, bunu qısa olaraq bildirmək olar ki, yağlı yeməyin üzərinə su içmək. Yəni bu xoşa gəlməyən bir əməldir, amma bunun tibbi nöqtəyi nəzərdən insana nə qədər ziyan olması, yəni insanı müəyyən qədər çəkindirir. Haram da məlumdur ki, əlbəttə ki Allahın qadağan etdiyi əməlləri törətmək haram sayılır. Bunların arasında fərq nədir? Birini etdikdə cəhənnəm əzabı ilə üzləşəcəksən, birini etdikdə isə nə cəhənnəm əzabı, nəsə həmin əməlin müqabilində insan övladına cənnət vəd olunmamışdır.